Bugün milli qəhrəman Allahverdi Bağırovun doğum günüdür. Deyilənə görə, məhz bu səhnəni ondan təsirlənərək çəkiblər. Deməli belə, mən sənə 10, yox 20 kanistr benzin verirəm. Sən isə mənə qız uşağını bu hala salanın adını deyirsən. O, 1-ci Qarabağ müharibəsində etdikləri ilə yadda qalıb. Gənc yaşlarından futbola marağı olub və Qarabağ futbol klubunda oynayıb. Daha sonra baş məhçid olub. Xocalının işğalı dövründə 1003 insanı əsirliyindən xilas edib. Fəryad filmində də onun həyatını obrazlı şəkildə görə bilərik. Bu filmdən əlavə Dolu filmindəki komandir obrazını onu nəzərdə tutaraq yaradıblar. Bu barədə filmin ssenari müəllifi Aqil Abbas deyib, Allahverdi Bağırov 1992-ci ildə Aranzəmin adlı yerdə minaya düşərək həlak olub. Ölümündən sonra milli qəhrəman adına layiq görülüb. Ruhu şad olsun.